Xarici işlər naziri Ceyhun Bayramov Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Taeva Clara ilə görüşüb. Tərəflər Azərbaycan-Ermənistan münasibətlərinin normalaşma prosesi, Avropa İttifaqı da daxil olmaqla beynəlxalq tərəfdaşların vasitəçiliyi ilə həyata keçirilən danışıqların cari vəziyyəti, regional təhlükəsizlik məsələləri ətrafında fikir mübadiləsi aparıblar. Ceyhun Bayramov sülh sazişi üzrə cari vəziyyət öhdəliklərə uyğun olaraq nəqliyyat kommunikatsiyalarının açılması üzrə aparılmış müzakirələr, eləcə də delimitasiya Sələsüz Azərbaycan tərəfinin mövqeyini bir daha diqqətə çatdırıb. Qarşı tərəf Avropa İttifaqının Azərbaycan-Ermənistan münasibətlərinin normalaşdırılması prosesinə dəstəyini və bu istiqamətdə gələcəkdə hər iki ölkənin siyasi rəhbərlikləri arasında təmasların davam etdirilməsi üçün səylərinin əsirgəməyəcəklərini bildiriblər.